Salam. Bu video Facebook dostlarıma və izləyicilərimə xitabən çəkilmiş e, məlumat videosudur. Hesabat və yaxud da üzrxaqlıq bildirən bir video deyil. Əgər bunu axtarırsınızsa, bu videonu burada dayandıra bilərsiniz izləməyi. E, niyə onlara xitabən çəkirəm? Çünki onlar ya mənim dostluğumda olublar ya da izləyiblər və mənimlə bağlı paylaşılan şeyləri görməyə məruz qalıblar bir növ hesab elirəm ki, bununla bağlı çəkmək olar və həmçinin də bu sıravi şəxsi bir məsələdən ziyadə kiber cinayətdir və bu hər bir Azərbaycan Respublikası vətəndaşının başına gələ bilər və bununla bağlı nələr etmək lazımdır, bir növ onu sorğuya bilərik birlikdə. Və bir də ki, bəzi yazışmalarla bağlı və onun kontekstinin dəyişməsi ilə bağlı, detalə girmədən ümumi şəkildə danışacağam. Əbəcə bildirim ki, bu xüsusi bir diqqətsizlikdən oğrul uğur, profilin oğurladılması və ya təhqiq olunması deyil. Mail bunu müsahibələrdə danışmışam, çox olmasın deyə çox qısa şəkildə keçəcəm buranı. Mail başqa bir mailə bağlı idi və nəticədə o da daha sonra nömrəyə bağlı idi. Yəni kilik ormada nömrə var idi. Mən düşünürdüm ki, sıravi bir aktivistin niyə profilini qırmağa, oradan xüsusi cafəşanlıqlarla yani nəsə paylaşmağa cəhd beləsinlər. Nəzərə almamışam ki, Azersel və Baxsel mitinq mitinq olanda həmin an orada olan və hətta həmin ərazidə olan vətəndaşların nömrələrini polis bölmələrinə təqdim eləyir. Mən bunu nəzərə almamışam. Bu çobud səf ola bilər ə daha sonra bir də texno cahillikdən də irəli gələ bilər ki, ümumi təhlükəsizliyin nömrəsiz də baş verə biləcəyi ehtimalını. Və mən bir sıra paylaşımlar gördüm ki, onlar iddia elirdilər ki, yəni qırmaq üçün xüsusiyyətli hakimiyyət orqanı olmaq ehtiyacı oxdu və sair, amma bu belə deyil. Çünki hücumlar zamanı həmişə mənim mailimə və nömrəmə məlumat gəlirdi, amma bu dəfə gəlmədi. Səhər durdum, profilə girdim, gördüm ki, girməyə olmur. Ad suya dəyişilib, orada görünür o hissədə. Daha sonra amma baxdım, təkrar məyillərimi kontrol etdim, nömrəmə, mesajlarımə vəsarı gəlmirdi. Başqa nömrələrdən mənə mesajlar gəlirdi, amma məsəl gəlmirdi. Daha sonra niyə bunu eləsinlər? Hakimiyyətin nə vəciləndik ki, sıra Vi bir aktivist Hökumətin Sıravi bir aktivist aktivistlə bağlı xüsusi bir narahatlığı yoxdur. Xüsusi narahatlığı ona görə yoxdur ki, bilir ki bu adamların siyasi bir iddiası yoxdur. Şəxsən mənim siyasi bir iddiam yoxdur. Üstəgəldə siyasi iddiam olsa belə, səni kifayət qədər dəstəkləyən şəxslər olmalıdır və sənin müəyyən resursların olmalıdır. Və məndə də bunların dəstəkləyən insanlar var. Mən onların dəstəyini Türklər demiş həfifə almıram, küçümsəmirəm ə e maillər mə yazanlar var idi, daha sonra nömrəmə yazanlar var idi, zəng eləyənlər, dəstəyini bildirən şəxslər var idi. Hər birinə təşəkkür edirəm. Hər birinə minnətdarlığımı bildirirəm. Amma bu, e yəni siyasi bir iddiası olan şəxs üçün kifayət edəcək qədər bir e kütlə deyil. kifayət qədər kütlə dedimsə üzr istəyirəm, yəni topluluğu nəzərdə tuturam. E bu deyil. E və bunlar da, onlar da bunu bilirlər. Amma sıravi bir aktivist, 10-15 minlik bir profildə, səhifədə nəsə paylaşanda və davamlı olaraq tənqidləri eyni nöqtəyə vuranda, cəmiyyəti linçləməyəndə bir çoxundan fərqli olaraq, bu artıq bir qıcıq yaradır ki, bu fikri paylaşır və o müzakirəyə gedir müzakirə olunan zaman onu görən şəxslərdən də bir növ ona birləşənlər və 3-5 nəfər də olsa birləşə bilən potensial var və bu da nəticədə onların diktatorasını zədələyə bilər, onların avtoritarlığını xəläl gətirə bilər. Bu baxımdan da sırazı dərhal buna müdaxilə eləməyə çalışırdılar. Çünki müdaxilə edəndə bu buna müdaxilə edəndə başqası görüb susa bilər və sair bu ehtimala görə. Mən mən tək deyiləm, məndən başqa başqa aktivistlərə də ediliblər. Birini narkotiklə ediliblər, birini başqa şeylə. Ya, kimin, kimin nə ilə zədələyə biləcəklərini düşünürlər, o şəkildə edirlər. Mənim məsələmə gəldikdə, bir variant dediyim kimi, bunu davamlı olaraq cəmiyyəti yox cəmiyyəti bu hala gətirənləri tam edəndə, problemin kökündə onları görəndə və bunu ictimai şəkildə paylaşanda onlar qıcıqlanırlar. Cəmiyyət o bir fayda var, ya, atalar sözü var. Nə tökərsən aşına o çıxar qaşığına. Cəmiyyət məs o qaşığı çıxandır. Amma o qazana tökən, bişirən vəsait bunlar tamamilə fərqlidir. Cəmiyyət son o qaşıqda görülən şeyi itam etmək mənə elə gəlir ki, adekvat və ya ədalətli deyil. A, ikinci bir məsələ silsilə şəkildə, yəni davamlı şəkildə baş verən 8 mart aksiyalarıdır. Hansı ki, bunların təşkilatçıları feministlərdir. Bildiyiniz qədər, bildiyiniz kimi 3 il feminis aksiyaları 8 martda baş verir və bir də nə 20 oktyabr aksiyası var idi. 4 aksiya və əgər bu aksiyaların video görüntülərinə baxsaz, hər il iştirakçıların sayı artıb. Hər il daha da artıb və sonuncu sonuncu keçən ildəki də xeyli sayda çox idi. Hətta məlum bizi vurmağa çalışan plakatı paylaşılmasına rəğmən o qədər adam çıxmışdı. Bu böyük bir ciddi bir göstəricidir. O plakat bizlə birlikdə yazılmamışdı. Yəni plakatı qaldıran şəxs ayrı özündə yazmışdı və ictimailəşdirmişdi. Biz buna rəğmən heç bir qadağa qoymadıq, heç bir ümyətlə ifadə azadlığını məhdudlaşdırmadıq və sair. Bu şeylərə rəğmən o qədər adam çıxmışdı ora. Ona görə də hər il polis iştirakçıların sayı artdıqca, polislərin sayı da artır, tədbirlərin sayı da güclənir və sair. Niyə feminis aktiyaları 50 nəfər, 60 nəfər feminis aksiyasına çıxan şəxslərə görə bu böhtə həngəlmə yaradırlar. Çünki o 50-60 növə müstəqil şəkildə icazəsiz çək, icazə almadan, icazə alsa da, verməsələrdə yenə çıxırlar. Yəni icazə deyənə müraciət etsə də, verməsələrdə yenə çıxırlar və Bu hər il artımı onlar üçün yenə də böyük bir təhlükə kimi görünür, çünki bu şəxslərin arasında sadəcə hər il artım baş verəndə sadəcə feministlər artmır. Eləcə də feminist olmayan, müxtəlif ideoloji yanaşmaları olan, amma məs bu aksiyaya çıxan, qadın hüquqlarını dəstəkləyən kifayət qədər insan olduğu üçün və bu hər il daha da genişlənə biləcəyi ehtimalı üçün eləyirlər və cəmiyyətə təqdim etməyə çalışırlar ki, bizi bizi bir obrazda göstərməyə çalışırlar. Bu obrazda göstərməyə çalışan çalışmada da məqsəd odur ki, baxın görün bu adamlar necədilər, necə, necə əxlaqsızdılar, bu manifestəyidir, bu onların məqsədi budur, sizin qızlarınızı belə eləməyə çalışırlar və yaxud da ki, sizi belə eləməyə çalışırlar və s. Bir növ bizi bizlə manipulyasiya, bizim şəxsi həyatlarımızla manipulyasiya edirlər. O keç qaldı paylaşılan şeylərə paylaşılan şeylərlə bağlı xüsusi olaraq bir-bir göstərmək və ya da bir-bir şey eləmək niyyətim yoxdur. Ümumiyyətlə yazılan şeylərdə təhriflər var və sair şəkillərdə və sair. Bununla bağlı məxusi bir ekstra açıqlama elənməyəcəm. Çünki bu buna edən şəxslərin məqsədinə xidmət etmək olar. Onlar zaten deyir ki, biz narahatlıq keçirək, mən narahatlıq keçirim, depressiyaya düşüm, insanın içində çıxa bilməyim, daha da daha da pis olum və başqa şeylər və bunu eləməyəcəm. Onlar qulağının dibini görər bu aspektdən. Və ümumiyyətlə hər bir kəsin şəxsi həyatı onun özünə məxsusdur. Hər bir şəxsin fantaziyaları, onun yanaşma tərzi Onun arzuları və ya hətta xəyalları və, və s. bunlar tamamilə onun özünə bağlıdır və bu heç kəs tərəfindən müzakirə edilmə səlahiyyəti daş, daha doğrusu müzakirə edilmə iqtidarında olmamalıdır. Yəni kimlərsə özündə bu səlahiyyəti görməməlidir müzakirə etmək üçün. Amma hətta bu məsələnin özündə belə yenə də bir siyasi siyasi məsələ var. Siyasi məsələ ondadır ki, bizi Hakimiyyəti idarə edən şəxslər, hakimiyyət kimin ki əlindədir. Onlar əxlaq, namus, qeyrət məsələsini bir növ manipulyasiya vasitəsi kimi istifadə edirlər. İnsanlarda mütləq ayıplanmalı, günahlanmalı nəsə saxlayırlar ki, o insanları məs bu ilə, bundan tutub nəzarət eləyə bilsinlər. Azərbaycanda da insanların cinsi həyatı, yatağı bir növ bu funksiyanı daşıyır. Ona görə də bu gün cəmiyyətdə məni linçləyən adamlar varsa, yazışmaları paylaşan, tirajlayan adamlar varsa, mən onlara da xüsusi bir qıcıq daşımıram. Bilirəm ki, onlar özü də bu ə, bunların alətidir. Bunlar onları yetişdirib. Yəni siyasi hakimiyyət onları yetişdirib. Onlara o təfəkkür dililib. Deyə bilərlər ki, məsələn, niyə flan kəs, flan kəsi siyasi hakimiyyət təsir eləyə bilmir? Bu artıq individual fərqlərdən və yaxud onların bəxtənin gətirməsindən, yaxud da gözünün açılmasından asılıdır. Amma toplum bunu bunu eləməyə gücü olmaya bilər. Çünki onlar çox peşəkar şəkildə idarə edilirlər. Yəni cəmiyyət çox peşəkar şəkildə idarə edilir. Daha sonra Şəxslərlə bağlı yazışmada da kimlər ki daha çox hesabat verirdi, kimlər daha çox belə izah edirdi, onları daha çox linçləməyə çalışırdılar. Kimlər ki müdafiə postu yazırdı, o şəxslərin yazışmalarını tapıb dəyişdirib paylaşırdılar və s. Bu şeylər var idi və burada həmçinin bir növ feministlər arası rabitəni də qırmağa xidmət edən nələr isə var idi. Fenistlərin yazışmalarını və ya başqa şeyləri paylaşmaq, amma ə həmin bu hakimiyyət onu professional şəkildə qrant məsələlərinə bağlamaya çalışırdı. Günnar ilə yarışmanın arzululuq qızlar paylaşdıblar artıq. Yəni Günnarın özü, Aytac və digərlər paylaşıb. Orda elə bir yarışma keçməyib, tam başqa aspektli olub. Ümumiyyətlə mən az yaşlılarla işləmirəm və sair. Yəni onu o şəkildə paylaşaraq bir növ feministlər qranta görə hər şey eləyirlər. Bu mesaj verməyə çalışırlar. Plus Sevyanın intiharı məsələsində də feministləri günahlandırmışdılar. Orda da məsə intihar məsələsini yazıblar ki, yəni sanki bu adamların dərdi qadınların intihar etməsi deyil. Bunu bu mesajı verməyə çalışırlar amma o qədər axmaqdılar ki, nömrəm əllərində olduğu halda bir dəfə pasiyent adına zəng edib qiyməti soruşub da yaza bilərdilər. Orda saxta qiymət yazıb özlərini çox tupoy vəziyyətə qoymazdılar, haیف. Daha sonra hələ probel səhflər və s. onları nəzərdə tutmuram. Onlar da bir başqa cür çox tələsiblər, çox belə sevinclə olublar paylaşmaq üçün. İstənilən halda bu tipli şəxslərin eləmək istədiyi də budur ki, insanları depressiyaya salsınlar və onları nəzarətə alsınlar. Başqa birlərinə də göstərirsiniz ki, baxın, görk olsun sizəki, bunu necə eləyiriz, sizi də eyni şəkildə eləyərik, eləyə bilərik bu şəkildə. Və bir də Bəxtiyar Hacıyev bu məndə müsahibələr verib deyə bunu paylaşmağı anormal hesab eləmirəm onun adını çəkməyi. Bəxtiyar Hacıyev ümumiyyətlə mənə Məndən icazə almışdı ki, onlar mən yazışmanın alternativ variantını Daxili İşlər Nazirliyinə təqdim edim, bildirmişdim ki, onlar. Amma ictimai şəkildə paylaşacağı ilə bağlı bir məlumat verməmişdi. Bəxtər Haciyevlə bağlı paylaşılan yazışmalarda xeyli sayı da təhriflər var, xeyli sayda, yəni dəyişdirib paylaşıblar. Bu həm də Bəxtiyar Haciyevə bir növ zərər vurmaq, məndən yanaşı ona da zərər vurmaq məqsədiylə ediblər bunu. Amma bu detallı bir-bir izah eləməyəcəm ki, burada budur, burada budur. Amma Bəxtiyar Haciyevin öz paylaşdığı yazıda da onun öz yazdığı hissələr silinib. O yazdığı hissə onların paylaşdığı, sındıran şəxslərin paylaşdığı kimi bir hissə deyil. Bəs et salam sağol cümləsidir və yaxud necəsə. Amma onun özündə də təhrif var. Bunu da məqsəd oldu ki, qadınları bir növ ikinci qadın olduğu üçün onları təhlükəyə atmaq olar, amma necə qadın olduğu üçün təhlükəyə atmaq. Zaten bu bu əxlaqsızdır, bu zaten belədir. Bunu mən belə paylaşsam buna zərər gəlməz də. Bir növ bunu hədəflənir o şeylə. İstənilən halda, istənilən şəxslərin nə paylaşması mənim üçün əhəmiyyətli deyil. Əgər ki şəxslər bundan qorxulursa, ümumiyyətlə heç bir halda Messengerda yazışmamaldılar. Çünki istənilən halda bilməlisiniz ki, bu belə bir ehtimal həmişə ola bilər. Qorxursansa ehtiyatlımı da bir o qədər tutmalısan. Və ən əsası isə, ən əsası isə istənilən halda ə, bu məsələlərdən fürsət bilib insanları bir-birinə qırdırmağa, bir-birini qırmasına cəhd göstərməyə özü də böyük bir ə, hilədir, özü də böyük bir ə, variantdır. Bu variantı da heç bir halda getməmək lazımdır. Sonda ə, bildirmək istəyirəm ki, siz kimsə bəyənməyə bilərsiniz, kimsə fikirlərini bəyənməyə bilərsiniz, xassiyyətinə hörmət eləməyə bilərsiniz ki, bu da fundamental haqqdır. Hörmət etməyə məcbur deyil heç kəs kiməsə və ya da fikirlərinə nəyisə. Amma bir cinayət əməli varsa, nəzər və o cinayət əməli yaxşı şəkildə araşdırılmırsa, yaxşı şəkildə ona baxılmırsa, müzakirə, yəni cinayət tərkibi müzakirə olunmursa, bu halda bunun başqa müxtəlif zamanlarda sizə də olma ehtimalı artır. Çünki siz də bu ölkənin vətəndaşısınız. Siz də bu Sizi də bu qanunlar qoruyur. Sizin hüquqlarınızı daha doğrusu bu qanunlar qoruyur. Əgər ki başqa birinin hüququ pozulanda siz bundan ləzət alırsınızsa, qaçınılmazdır ki sizin hüquqlarınız da pozulacaq. Və intim sadəcə kimlənsə şəxsi yazışma deyil. İntim ə, həmçinin də yasamal hadisələridir. Tumanda çıxartmaqdır. O da intimdir. Hər biri intimdir və başqa birinin intiminə hörmət etməyəndə öz intiminizə də hörmət edilməyəcəyə ehtimalını göz qabağında tutğlar demiş bulundursaz, yaxşı olar.